Bacı, deyəsən, bəh bazarıq eləm sana. Hə, bunların hamısı nişanım alıb mənə. Hələ bir buna bax. Nə peşəyim? Axşam gələrsən bizə, internetdə gəlinliklərə baxarıq. Gəlinlik, indi görərsən gəlinlik. Alican. Təbii ki, mən səni daha sevmirəm. Baxdığı almaq istəmirəm. Aramızda hər şey bitdi. Nə? Əzlat, və sən deyil idin mənə deyən ömrümün sonundakini səni sevəcəm? Bu cavi çox güclüdür. Bunu ancaq tez duyan lazer açə bilər. Çox peşmanım, bağışla. Studiyada lazer et, gözlere göre.